Əslində bu verilişlərimizin məqsədi nədir? Biz müxtəlif verilişlər elədik və Əzməm demək olar ki, çox sağ olsun, böyük əksəriyyətində iştirak edir, çox böyük təşəkkürümüzü bildirir. Əzməm çox fədakardır bu məsələdə. Mən bir daha təkrarlamağa məcburam, çünki gerçəyi də demək lazımdır. 90-cı illərin lap əvvəlindən başlayır, onda çox gənc idi. Bu məsələnin üzərinə düşdü, tədqiqat işləri, araşdırmalar, faktlar, kənd və kənd, bölgə, bölgə. Bilirsiniz, çox böyük ərazi deməkdir. Biz indi Qərbi Azərbaycan deyirik, bu bir kənd deyil, bir rayon deyil. Bu, 16 mahal. 16 mahalıdır, ama 35 Sovet dövrünün rayon belə deyək də, yani, yaşayış məntiqəsidir. Və orada da əhali çox fərqlidir. Yenə təkrirləm, əslində vahid Qərbi Azərbaycan yoxdur. Qərbi Azərbaycan Azərbaycanın bölünmüş hissələridir. Tutaq ki, Zəngəzur deyiliksə, bu söhbət Böyük Qarabağdan gedir. Zəngəzur Qarabağın tərkib hissəsi olubdur. Yaxud da Göyçə deyiliksə, biz Göyçəni Gəncəbasar bölgəsindən necə ayrı təsəvvür edə bilərik? Yəni bu eyni danışıq və s. və ilaxır. O cümlədən Borçalı ilə bağlı, Dağ Borçalısı, Aran Borçalısı və s. Şərur Dərələyəz məsələsi. Yəni bu ayrılmaz bir şeylərdir. Sovet dövrünün sərhədləri heç vaxt bu xalqı ayırmayıbdır. Ayrı da bilməz. Amma məsələ orasındadır ki, biz buna kompleks yanaşmalıyıq və biz çox şeylər deyirik bəzən, amma kiçik işləri eləmirik. Bax, o kiçik işləri də hər birimiz bir daş qoymaqla, misal üçün, bir sayt yaradırdı, göyçə.az saytı. Niyə biz o saytı, misal, bizim məşhur portallar, xəbər portalları elə bilə reklam kimi yerləşdirməsin? Necə ki, Virtual Qarabağı yerləşdirdilər? Əlbəttə, çox sağ olsun, mən buradan təşəkkürümü bildirirəm. Virtual Qarabağ layihəsi böyük bir layihə idi. Ötən dəfə bizə də irad bildirdilər ki, mən deyəndə ki, İrəvanın və s. virtual layihələri olmalıdır. Dedilər ki, eləyəcək, biz istəyirik eləsinlər. Biz Virtual Qarabağ layihəsinin çox uğurlu olduğunu və lazımlı olduğunu hər zaman qeyd eləmişik. Necə ki, o təbliğ olunur, o cümlədən, məsəl üçün, göyçə.az saytı da, onu da görər, dəyişər, yenilənər, yeni məlumatları yerləşdirər və s. və ilaxır. Yəni, bilirsiniz, mən dedim o hansı dildə danışırıq, bu informasiya dilinin, bir dəqiqəlik videoların dilidir indi. Bax, biz bu dildə də danışmalıyıq və vacibdir. Biz İrəvan ərazi iddiası deyil, İrəvan tarixi haqdır. Mənəvi bir haqdır. Biz burada nə o mülklər bizə maraqlıdır, sözün böyük mənası. Biz o mülklərin davası bu beynəlxalq dil dediyi, dünyanın dili. Dünya mülk dilini tanıyır, tamam o dildə danışaq. Amma burada nə mülk davasıdır, nə bir qarış torpağımız artıq olsun davasıdır. Burada sırf o bir mənəvi haqqımızdır. Yəni biz o torpağımız haqqımızdır. Bu və ya digər şəkildə orada olmalıyıq. Bəli, Azərbaycan heç vaxt böyük olmayacaqdır, əgər hissə isə onu toplamağa başlamasaq. Biz böyük dövləti layiq bir xalq. Biz böyük dövlətimiz olmalıdır, coğrafi cəhətdən də. Və biz buna doğru getməliyik və gedirik də. Mən hesab edirəm ki, növbəti artıq müzakirələrimizdə biz təkcə tarixi mədəni abidələrimizi deyil, bir-bir o bölgələrin, kəndlərin şahidlərini də dindirib dünyaya çatdırmaqda bir körpü rolunu oynamalıyıq. Hərəmiz əlimizə gələni eləsək, tezliklə görərik ki, artıq İrəvandayıq. Görüşərik.